Sentyabrın 17-sinə keçən gecə Türkiyənin İzmir şəhərində meşə yanğınının söndürülməsində iştirak edən helikopter Taxtalı su anbarından su götürərkən qəzaya uğrayıb. Bu barədə Türkiyə mediası məlumat yayıb. Ölkənin Kənd Təsərrüfatı Naziri İbrahim Yumaklının sözlərinə görə bir ekipaj üzvü xilas edilib, daha 3 nəfərin axtarışları davam etdirilir. Xatırladaq ki, sentyabrın 16-sında İzmirin Menderes rayonunda meşə yanğını başlayıb. Hadisənin səbəbi hələ müəyyən edilməyib. Yanğının söndürülməsi üçün bölgəyə 9 təyyarə, 20 helikopter, 54 yanğın söndürən maşın, 20 avtosisterin, həmçinin 500-ə yaxın yanğın söndürən və digər mütəxəssis göndərilib.